Tamam aziz dostlar ve değerli izleyiciler, yeni videoda her birinizi selamlarım. Ümumiyyətlə bu videonu sırf necə deyim, tərcüməli filmlər axtaran şəxslər üçündür. Deyə bilərsiniz ki, əməlim, ingilisini və ya da digər dilləri öyrənəndə bizim videolara tərcüməli halda baxmamız düzgündürmü? Ümumiyyətlə bəzən dili yeni başlayanda bu şeylər mümkündür. Hansı ki alt yazılı Azərbaycan dilində tərcümə ilə də yəni baxmaq imkanınız ola bilər. Məsələn burada ümumi sayta daxil olduqda sizlər üçün aşağıda müəyyən bir filmləri göstərir. Məsələn, dram romantika üzərində qurulmuş bir filmdir. Trailerini izləyə bilərsiniz. Və sonra isə axırda aşağıda filmi izlə bölməsində vursaz, burada filmi ingiliscə danışacaq. Alt yazı isə Azərbaycan dilində sizə təqdim edəcək. Hansı ki, ingiliscə öyrənmək istəyənlər üçün çox effektiv bir metoddur ki, ən azından vaxtı olmayan insanlar bu videolara baxaraq cümlələrin, sözlərin tərcümələrini Azərbaycan rahat başa düşəcək və hər hansı bir lüğətə baxmağına artıq ehtiyac qalmayacaq. Saytın adını ekranda görürsünüz. Çox sağ olun.